Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri Tedros hesab edir ki, koronavirus pandemiyası ilə bağlı vəziyyət daha da gərginləşəcək. Biqaz reporta istinadən xəbər verir ki, Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru koronavirusla bağlı bədvin danışıb. "Bəşəriyyəti koronavirusla bağlı daha çətin sınaqlar gözləyir", deyə Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru bildirib: "İnanın, ən mürəkkəbi irəlidədir. Amma biz bu fəciətin qarşısını ala bilərik." O, Cenevrədə jurnalistlərə deyib: "Çoxları sadəcə anlamırlar ki, bu virus nədir?" Baş direktor əlavə edib: "Tedros qeyd edib ki, COVID-19 digər tərəfdən çox yolxucudur. Koronavirus əhalinin bazı grupları üçün ciddi tehlike töredir. Hatırladık koronavirüs infeksiyası öten ilin dekabrında Çin'in Wuhan şehrinde yayılmaya başlayıp, Hazırda virus 210 ölçe ve bölgelerde geyde alınıb. Ümumidiniye Sähiyyat Təşkilatı fevralın 11'inde infeksiyanın adını COVID-19 koyup, Martın 11'inde ise koronavirusu pandemiya elan edip.